ölkə ərazisində xüsusi karantin rejiminin elan olunması ilə əlaqədar olaraq Bakı Nəqliyyat Agentliyi ekspres avtobusları xəttə buraxıb. Hazırda biz həmin avtobusların yanındayıq və bizə məlumat verəcək Bakı Nəqliyyat Agentliyinin mətbuat xidmətinin rəhbəri Mais Ağayev. Mais mənim xoş gördü və bilirik ki, bunlar əhalinin metrolardan maksimum az istifadə eləməsi üçün nəzərdə tutulub. Hazırda hansı işlər görülür və sənişinlər necədir? Yəni istifadə çoxdur mu? Bəli, Nuray xanım, qeyd etdiyiniz kimi ötən gün Nazirlər Kabineti yanında operativ qərargahın qərarına əsasən ki, xüsusi karantin rejimi tətbiq olundu və bu çərçivədə tapşırıq verilmişdi ki, metro stansiyalarını əlaqələndirən iki istiqamət üzrə xüsusi ekspres xətt avtobusları təşkil edilsin və dərhal gecə ilə bu istiqamətdə işlərə başlanıldı və qərarda əksin tapdığı kimi bu gün səhər saatlarından artıq M1 və M2 ekspres xətti üzrə avtobuslar sənişinlərimizin istifadəsindədir. Səhər saat 6-dan Həzər Sonu metro stansiyasında ilk dayanacaq məntəqəsi bura müəyyən olunmuşdur. Buradan 20 yanvar metro stansiyası istiqamətində, lakin iki fərqli istiqamətdən 20 yanvar metro stansiyasına gedir buradan avtobuslar. Hər bir ekspres marşrut xətti üzrə avtobusların gediş hərəkət trayektoriyasını Bakı Nəqliyyat Agentliyinin rəsmi internet səhifəsindən, eyni zamanda bütün xəbər portallarından və Bakı Nəqliyyat Agentliyinin sosial şəbəkədəki hesablarından sənişinlərimiz əldə edə bilərlər. Eyni zamanda bizim qaynar xəttimizə həm koronavirus xəstəliyinə bağlı yaradılmış qaynar xətt var ki, 479-95 ora zəng etməklə, eyni zamanda 141 çağrı mərkəzinə zəng etməklə əldə edə bilərlər. Qeyd etmək istəyirəm ki, özünüz də görürsünüz ki, avtobusları ekspres xətt avtobuslarına Bakubasın istismarında olan avtobuslar cəlb olunmuşdur. Müasir, komfortlu avtobuslardır. Bu avtobuslarda gediş haqqı 30 qəpi müəyyənləşdirilmişdir. Gediş haqqının ödənişi Bakı kart vasitəsilə nağdsız formada həyata keçirilir. 10 dəqiqə intervalla hərəkət edir avtobuslar və bir daha sizin efirin verdiyi imkanlardan istifadə edərək sənişinlərimizə müraciət edirəm ki, ilk növbədə zəruriyyət olmadığı halda evdən çıxmasınlar, daha çox evdə qalmağa üstünlük versinlər. Əgər hər hansı bir zəruriyyətdən çıxmaq məcburiyyətində qalacaqlarsa, o zaman yerüstü nəqliyyata üstünlük versinlər, metro stansiyalarından istifadəni minimuma endirsinlər. Çünki bu avtobuslar dediyim kimi 10 dəqiqə intervalla bütün metro stansiyalarını əhatə etməklə hərəkət edir və yalnız və yalnız metro stansiyaların yanındakı avtobus dayanacaq məntəqəsində saxlayır. Ola bilər ki, sənişinlərimiz ara dayanacaqlara düşməsəsində bilməlidirlər ki, bu avtobuslar hər hansı bir ara dayanacaqlarda saxlamayacaq. Yalnız və yalnız metro stansiyaların yanındakı avtobus dayanacaq məntəqələrində saxlayıb sənişinləri mindirib düşürəcəklər. Təşəkkür edirəm Asim Əlim ətraflı məlumat üçün. Hazırda Real Nefinində gördüyünüz bu ekspres avtobuslar barədə məlumatları sizə çatdırmağa çalışırıq və əhalidən də maksimum sürətdə biz də istəyirik ki və xəbər nəzərlərinə çatdırmaq istəyirik ki, bu avtobuslar sizin sırf metrodan istifadə etməyinizin, sıx istifadə etməyinizin qarşısını almaq məqsədi daşıyır. Çünki metrolarda sıxlıq olur və bu zaman isə infeksiya təhlükəsi daha çox olur. Ölkədə və dünyada baş verən bütün hadisələrdən hali olmaq istəyirsinizsə, Real Nefini izləmədə qalın.